Qəbələ rayonu bu meşə bəyliyində yanğına məruz qalmış sahədə bərpa tədbirləri keçirilib. Meşə çox cinsli toxumlar səpilib və ağacəkmə aksiyasında Ekologiya və Təbii Sərvətlər Nazirliyinin yerli qurumlarının əməkdaşları ilə birgə Fövqəladələr Nazirliyinin Qəbələ rayonu icra hakimiyyətinin əməkdaşları, media nümayəndələri, yerli sakinlər böyük ruh yüksəkliyi ilə yaxından iştirak ediblər. 40 hektar yanmış meşə ərazisinin bərpasında Qafqaz vələsi, adi göyüş, nəhəng ağcaqayın və uzun saflaq palıd toxumlarından istifadə edilib. Gün ərzində 2 ton palıd toxumu, 200 kg vələs, 220 kg adi göyüş, 200 kg ağcaqayın toxumu səpilib. Həmin toxumlar yerli meşə təsərrüfatlarında tədarük olunduğu üçün yerli meşə şəraitinə uyğundur. Qəbələ rayonunun bu meşə bəyliyində meşə bərpa tədbirləri həyata keçirilir və gördüyünüz kimi meşə cinsi toxumlar səpilir. Tədbirdə Ekologiya və Təbii Sərvətlər Nazirliyinin yerli qurumlarının əməkdaşları ilə birgə Fövqəladə Hallar Nazirliyinin, yerli kənd sakinlərinin, Qəbələ rayon icra hakimiyyətinin nümayəndələri, media nümayəndələri yaxından iştirak edir. Təbii bərpaya kömək və meşə bərpa tədbirləri həyata keçirilir Respublikanın bütün meşə fondu ərazilərində. Bu ilk növbədə yangın baş vermiş ərazilərdə, yangın nəticəsində tələf olmuş və digər səbəblərdən seyrəkləşmiş meşə ərazilərində təsərrüfatların özünün tiyinliklərində yetişdirilmiş ağacların, ağac tiyinliklərinin əkilməsi, onlara qulluq olunması və eyni zamanda meşələrdən toplanmış yerli meşə ağaclarının, toxumlarının səpilməsi prosesini biz müşahidə edirik.